Xəbər verdiyimiz kimi, sosial şəbəkələrdə itini axtaran Farina adlı qadının videosu yayılmışdı. Artıq Farina adlı qadının iti tapılıb. Biqaz xəbər verir ki, bunu Xəzər televiziyasında yayımlanan və Xoşqədəm Hidayət qızının aparıcılıq etdiyi Səni Axtarıram verilişində məlumat verilir. Aparıcı bildirib ki, qadın itmiş iti üçün bizə də müraciət etmişdi. Əməkdaşlarımız itin tapıldığını söylədi. Xoşqədəm Hidayət qızı qadının ağlamasını ələ salanlar da qınayıb. Qeyd edək ki, qadın iti üçün zülüm-zülüm göz yaşı tökərək heyvanı tapanları mükafatlandıracağını demişdi. İtimi tapana 1000 AZ-yə mükafat verəcəyəm. İtimi maşının arxa pəncərəsindən oğurlayıblar. Adı Risidir. Qurban olum, itimi qaytarın. O itsiz, mən yaşaya bilmərəm. Gecəni maşında yatmışam, ağlamaqdan gözlərim şişib. Aysel Yusif qızı.